8 noyabr Zəfər günü münasibəti ilə paytaxt Bakımızda silsilə bayram tədbirləri davam edir. Bu tədbirlərdən biri də Bakı Metropolitenin 8 noyabr stansiyasında təşkil olunub. Tədbir sərnişinlər tərəfindən böyük maraqla qarşılanıb. Xalqımıza zəfər yaraşır. Zəfər bayramınız mübarək. Artıq bir ildən çoxdur ki, Azərbaycanda ən yeni tarixin ən vacib səhifələri yazılır və bu günü yaşamaq, bu günlə qürur duymaq hər birimiz üçün nə qədər şərəflidirsə, Bakı Metropoliteni işçiləri üçün o qədər şərəflidir. Çünki bu gün Bakı Metropoliteni işçiləri üçün iki qat bayramdır. Metropolitençilər bu gün peşə bayramını qeyd edirlər. Silahlı qüvvələrimizin Ali Başkomandanı Cənab Prezident İlham Əliyevin təşəbbüsü ilə Bakı Metropoliteninin 26-cı stansiyasına 8 noyabr adı verilib. Bu günə Bakı Metropoliteni xüsusi hazırlaşmışdı. Zəfər günü ilə əlaqədar olaraq Bakı Metropoliteni təbii ki 8 noyabr stansiyasında Metropolitendə ilk dəfə olaraq hərbi orkestrin ifasında milli marşlarımız, Mehter marşı və digər şən, ruh yüksəldən, ovqat yaradan musiqilər səslənir. Daha sonra Bakı Metropolitendə milli muğam üsüyümüzün ifasında da musiqi parçaları səslənəcək. Günün ən vacib layihələrindən biri təbii ki, şən və hazır cavab oğlan Bəhram Bağırzadənin daim uşaqlarımız üçün marifləndirici, onların savadlarının birliklərinin artması istiqamətində nəşr etdirdiyi kitablardan bugün onun imza günü kimi növbəti kitablarının təqdimatı mərasimidir. Bayram əhval ruhiyyəsi, bayram ovqatı şəhər mərkəzinə yaxın içəri şəhər 28 may stansiyalarında da davam edəcək. Ürəkdən təbrik edirəm. Bu günləri zəfər günüdür və Bakı Metropolitəndə öz minnətdarımı bildirəm ki, bu günləri lazımlı sahib məni dəvət ediblər 8 noyabr metro stansiyasına. Buradan sonra İçəri Şəhər metro stansiyasına gedəcək və bildiyiniz kimi mənim bu il kitablarım çıxıb Azərbaycan Silahlı Qüvvələri, Şuşa və Qarabağ Azərbaycandır. Və sağ olsun Metropolitən ki, bu günləri öz yardım əlini bizə uzatdı və heç bir çocuk, heç bir uşaq hədiyəsiz qalmadı. Həm bayraqlar da tərtif olundu, həm də kitablar. Allah millətimizi qorusun, biz də olan içində. Noyabr Zəfər gününə görə bura gəlmişik. Bəhram müəllim bizə kitab verdi. Hər kəsin Zəfər günü mübarək. Bu Zəfər günü bizə yaşadan əskərlərimizə, qazilərimizə can sağlığı, şəhidlərimizə Allahdan rəhmət diləyirik. Çox sevinirik ki, torpaqlarımız işğaldan azad olunub. Bugün də qeyd edirik sevə-sevə.